Qardaşımla gecə gündüz çalışır, şəhidlər üçün nəsə edək. Bizim əlimizdən gələn budur və bunu özümüzə borc bilirik. Qərara gəldim ki, Varisə Baxşabanın heykəlini hazırlayam. Varisə Baxşaba tək qadın şəhid olduğu üçün onun heykəlini işləməyə qərar aldım. Və biz şəhidləri heç vaxtda, yəni ki, ayrımaraq hamısı bizim üçün eynidir. Varisə Baxşabanın heykəlini bir həftə ərzində işləmişəm. Hal-hazırda gir variantındadır. Bir dənə material çevirmək işi qalıb. Anar Novuzovun, Polad Həşimovun, İlqar Mirzəyevin barlifini hazırlamışıq. Bir çox şəhidlərin heykəlləri var. Ortada bir kompozisiya vermişik ki, yəni ümidimiz var idi ki, yani döyüş kazanacak, kalben kazanacak.